Yeni dönem için İlham Yeni dönem Əliyev için aslında. yenidən seçilib və bu rəsmi məlumata görə belədir və and içdi bugün açıqlamalar verdi. Siz də orada olmuşsunuz. Siz diqqətlə baxın, Zahid Oruz hara baxır. Zahid Oruzu Şahnaz xanım maraqlandırmır. Zahid Oruz mütləq bir söz deməlidir. O söz yaddan çıxmarsa tez-tez baxır konspektinə. Fikir verin. Başsız konstitusiyada dəyişikliklər olacaq, idarə etmədə dəyişiklik ola biləcək, cümhuriyyətin varisi sözü çıxarıla bilər, bundan təklif olacaq. Referendum... Xalqın iradəsinə bıraxılmalıdır. Fikir verin dostlar. Baba, əsas məqam budur. Azərbaycan cümhuriyyətin varisidir sözü çıxarılmalıdır. Niyə? Ay millet, ayaq olun la. Ayaq olun la. Azərbaycanda İlham Əliyev sayağı seçki referendum yolu ilə istənilən məsələni güy Azərbaycan xalqı qəbul elədi. Sabah istəyirsiniz Rusiyanın tərkibinə getmək üçün, Rusiyanın ittifaqı getmək üçün bir referendum keçirək. Referendum 92 yox, 98% səs çıxacaqdır. Sən deyim, Azərbaycan xalqı o qədər ləhəqəsi və namuslu bir xalqdır ki, öz müstəqilliyindən, öz suverenliyindən, imperiyanın xatirinə 200 il onu ermənin tapdağını verən bir mərkəzə tədqiq qayıtmağa hazırdır. 98 var. İstəyirsiniz, 100 var eləsin. Bu metoddan ki, bu adamlar işləyirlər, eləcəklər onu. İndi də hazırlayırlar artıq iştimarək, bax, ehtiyat olun. Çıxarsınlar referenduma ki, ümumiyyətlə Azərbaycan cümhuriyyətin varisi yoxsa yox. Mən istəyirəm, siz bunun nə demək olduğunu başa düşüb biləsiniz, dostlar. Azərbaycan o cümhuriyyətin varisidir demək nə deməkdir? Deyəsən, biz başımız qaçıb, bunu tədbirək, mən bir dəqiqə üzr istəyirəm. Yəni, referenduma çıxarılacaq bu deməkdir də. Zahid Bey... Dedim ki, xalqın iradəsinə çıxarılsın o. Mən onu təklif etdim, amma... Baxın, xalqın iradəsinə çıxarılsın. Adama deyirlər, ay, indi bundan nə deyim mən ki, bax, təhqir olmasın. Siz xalq iradəsi sayan alçaq namussuzsunuz siz. Nə xalq iradəsi? Nə xalq iradəsi? İstənilən bir şey dostlar. Bunlar bu saxta seçki ilə. O gün dedim, ha mən sizə. Bunlar bizim milləti elə hörmətə salıblar ki, bir erməni dığası çox haqlı olaraq deyir ki, SSR-nin dağılmasında Azərbaycan xalqının rolu zadı yoxdur, yalandır. Və doğru da deyir, bu rəsmi sənətlərlə istinadan deyir ona. Deyirək ki, Azərbaycan SSR-nin saxlanmasına səs verən dövlətdir. Nə təyəsiz deyib, başlamızı biz azadı sevən milləti deyinədik. Niyə? Çünki həmin bu qaydada o Ayaz Mütəllibov deyəsən də o şey yapardı, referendum keçirdilər ki, biz istəmirik SSR-də alsın. Azərbaycan, dostlar, və bugün Azərbaycan parlamentində oturan, Azərbaycan xalqının sərvətini dağıdan alçaq adamların bir çoxu Azərbaycanın müstəqilliyinin əleyhinə səs verənlərdir. Arif Rəhimov başda, Rəhimzadə nədir? O başda olmaqla. Düzdür? Onlar müstəqilliyin əleyhinə səs verdilər ki, o biz SSR-in saxlanmasını istəyirik. Qardaş, sən seçkini saxtalaşdırmaqla, referendumu saxtalaşdırmaqla məni bir millə kimi təhqir edirsən hər dəfə. Sən mənə dünya belə qul kimi təqdim edirsən ki, mən azad olmaq istəmirəm. Bu dəhşətli bir şeydir, anlayırsınız siz. Sən demə, referendum keçirilibdir. Azərbaycan xalqı müstəqil olmaq istəmiyib. Amma erməni istəyib. Erməni də haqlı olaraq deyir ki, SSR-nin dağılmasına Azərbaycan xalqının dövlətinin heç bir rolu zadı yoxdur. Niyə? Dünya sənətləri sevir. Bunlar indi hazırlaşırlar ki, növbəti bir saxta referendum yolu ilə desinlər ki, Cümhuriyyətin varisi adı nədir? Bunu Heydər Əliyev quran dövlətdir. Azərbaycan olmayıb ki, İlham Əliyev quran. Tarix İlhamdan başlayır, dədəsindən başlayır. Məhəmməd Əmin Rəsulzadəni bir dəfəli silmək istəyirlər. Cümhuriyyəti silmək istəyirlər rəsmi sənədlərdən. Şanaz xanım, baxın. Bu sizin təklifinizdir, yoxsa ümumiyyətlə müzakirə olunur artıq? Mənim təklifimdir ki, siz soruşdunuz, məxsus olaraq mənim qolumun altında referendum olun, məsələlər çıxarılsın deyə bir yanaşma deyildir. Məsələn, amma mənim mövqeyim buydu. Biz oradan səsləndirdiyimiz proqram sizin qolunuzun altındadır. Siz deyin ki, yazmırsınız ki, böyük şəhərlər siyasətə təklif edirsiniz. Deyirsiniz ki, Bakını xilas edə bilərik. Və onları qaytarmaq plan, bunlar ümumi görür. İşinizi dostlar, son vaxtınızı mən almayacaq, bu
Gəldiyə çox vaxtım dəyməz. Danışırıq. Axı yeni yeni dönəm üçün İlham bir dəqiqə, bir dəqiqə qısa xülasəsində baxın siz. Yenidən seçilib və bu rəsmi məlumata görə belədir və and içdi bugün açıqlamalar verdi, siz də orada olmuşsunuz, danışdınız konstitusiyada dəyişikliklər olacaq, idarə etmədə dəyişiklik ola biləcək, cümhuriyyətin varisi sözü çıxarıla bilər, cümhuriyyətin varisi sözü çıxarıla bilər, bundan təklif olacaq. Referendum xalqın iradəsinə buraxılmaz. Yəni referenduma çıxarılmaz. Eşidirsiniz, deməli İstənilən alçaqlığı, ən namussuz bir hərəkəti də çıxad Azərbaycanda bu hakimiyyətin vaxtında xalqı müzakirəsində qəbul edəcəksən. Səhv demirəm. İstəyirsiniz, bir dənə sual qoysun İlham Əliyev ki, Azərbaycan xalqı binamus xalqdır. Belə bir sorğu keçirsin. Həyə yox, 92% hə çıxacaq. Allah and olsun. Mən sizə deyirəm bunu, Uyğurşunas Qurban Məhmədov kimi. İlham Əliyev istəsə ki, səni binamız xalq kimi dünya tanışsın. Referendum keçirər və sənə də dedirlər ki, sən 92 tam onda necə vaiz, deyirsən ki, sən binamız xalqsan, ləyəqəsi xalqsan. Bunlar indi oyunu aparırlar. Atıb başa düşüb görürlər ki, xalqın müqaməti yoxdur. Gözəl bir şərait şüvəllərinə bu vəziyyətdə 92% güya səs topladadın prezident oldu. Referendumdan istədikləri şey edə bilərlər, istədiyi şeyləri və bugünə qədər eləyiblər.